Salam, Lənkəran rayonu Ədalət Hüseynov adına Vilvan kənd tam orta məktəbinin Azərbaycan dili və ədəbiyyat müəllimi Rəhimova İlahə. Əsrlər öncə Azərbaycan poeziyası göylərində bir günəş doğdu. Bu günəş indiyənə qədər yanır, sönmək bilmir, şüaları ürəkləri isidir, insanları sevindirir, ümidsizə ümid verir, dünyanı boş əyləncə sayanlara müdriklik öyrədir. Bu günəş Füzulidir, qəlb şairi Füzuli, nəzmi nazik Füzuli. Füzuli 1494-cü il İraqda, Bağdat şəhərinin yaxınlığında Kərbəlada anadan olmuşdu. Şairin atası Süleyman zamanəsinin tanınmış ziyalarından hesab olunurdu. Füzuli uşaq yaşlarından mükəmməl təlim-tərbiyə almışdır. Onun Xacə Rəhmətullah və Həbibidən dərs alması ehtimal olunur. Şair qədim Oğuz Türk tayfalarının məskən saldığı Kərkük mahalında yaşayıb yaratmışdır. Qaynaqlar Füzulinin Oğuz soylarının bir qolu olan Bayat boyuna mənsub olduğunu göstərir. Bayat tayfası Böyük Səlcuqlar dövründən başlayaraq İraqda yaşamışdır. Bu arada onu da qeyd edim ki, Oğuzların ilk ozanı Dədə Qorqud da Bayat boyuna mənsubdur. Şairin yaşayıb yaratdığı dövr əvvəlcə Ağqoyunlular, daha sonra Səfəvilər, sonra isə Osmanlı İmperiyasının dövrünə təsadüf edilir. Füzuli erkən yaşlarından yaradıcılığa başlamış, gənc ikən sözü aləmi tutmuş, ürəklərə yol tapıb sevilmişdir. Şairin əsərlərində onun sadə və təvazökar həyat keçirdiyi, öz böyük sələfi Nizami kimi saraylardan uzaq olduğu bəlli olur. Buna baxmayaraq, şair dövrünün hökmdarları ilə də əlaqəli olmuşdur. O, Bəngübadə poemasını Şah İsmail Xətaiyə, Leyli və Məcnun poemasını Osmanlı hökmdarı Sultan Süleyman Qanuniyə ithaf etmişdir. Onu da qeyd edək ki, 1534-cü ildən İraq artıq Osmanlı dövlətinin tərkibində olur. Leyli və Məcnun poemasına görə Sultan Süleyman Qanuni Füzuliyə 9 axça məbləğində təqaüd müəyyən etmişdir. Təəssüf ki, şair bu təqaüdü ala bilmir və öz qəzəb və nifrətini Şikayətnamə adlı məktubunda ifadə etmişdir. Füzuli təkcə ədəbiyyatla deyil, zəmanəsinin bir çox elmlərini öyrənməklə də məşğul olmuşdur. O, tarix, nücum, fəlsəfə, tibb və digər elmləri dərindən öyrənmişdir. Elə buna görə də zəmanəsinin kamil bir aliminə çevrilmişdir. Elə bəzi qaynaqlarda şairin Molla Məhəmməd Bağdadi və ya Mövlana Füzuli kimi qeyd olunması da bununla bağlıdır. Füzuli, məslək və əqidəcədə bütöv bir şəxsiyyət olmuş, uzun müddət Kərbəla və Nəcəf şəhərlərində Şiyə müqəddəslərinin məqbərələrində İmam Hüseyn və Həzrət Əli türbələrində xidmət etmişdir. Füzulinin ailə həyatı ilə bağlı məlumatlar çox azdır. Lakin bu məlumatlara əsasən deyə bilərik ki, şairin Fəzli adında bir oğlu olmuşdur. O da atası kimi Azərbaycan və Fars dilində şeirlər yazmışdır və yazdığı şeirlərə görə öz yaşıdları arasında sayılıb seçilən şair olmuşdur. Lakin çox təəssüf olsun ki, onun bizə 3 qəzəli, 1 müstəzadı və 1 qoşması gəlib çatmışdır. Füzuli yaradıcılığında Nizami, Nəvai, Nəsimi, Həbibinin təsiri duyulur. Şairin şeirləri öz təbiiliyi, lirizmi və bədii gözəlliyi ilə ürəklərə yol tapır, xüsusən də qəzəlləri. Füzuli qəzəli səfa bağışlayan, hünər bağının gülü kimi qiymətləndirir. Şairə görə qəzəli inkar edənlərin sənət adamları saymaq olmaz. Fikrincə, qəzəl şairin qüdrətini üzə çıxarır, ona şöhrət gətirir, Füzuli deyirdi. Ey ürək, çox şeir rəsmi var, ancaq qəzəli onların hamısından üstün tut. İntibah dövrünün şairi Füzulinin qəzəllərində orta əsl gözəlinin incə, zərif duyğularını, onun sərvi boyunu, gül qönçəsinə bənzəyən dodaqlarını, qırmızı yanaqlarını, insan gözəlliyini dünyanın bütün gözəlliklərindən mənalı sayır. Leyli və Məcnun Füzuli yaradıcılığında, ha belə,
Azərbaycan ədəbiyyatında yeni bir ədəbi tarixi hadisəyə çevrilmişdir. Füzuli istedadı, bədii duhası Leyli və Məcnunda da bütün əzəmət və gözəlliyi ilə aşkara çıxmışdır. Şair Nizaminin Leyli və Məcnun poemasından yaradıcı şəkildə faydalanmış. Poemanın ruhuna uyğun olaraq əfsanəni yeni bir zövq ilə, yeni bir biçimdə, yeni bir məzmunda canlandırmışdır. Nizamidən fərqli olaraq Füzuli əsəri ana dilində yazmışdır. Daha çox sufi irfani məzmunu ilə seçilir. Ey xoş ol günlər ki, mən həmraz edim canan ilə. Neməti vəslin görüb, nazın çəkərdim can ilə. Görməmişdi gülşəni eyşim, xəzani təfriqə. Olmamışdı tirə əyyamım, şəbi hicram ilə. Məhvəşimdən dostlar, dövran cuda istər məni. Düşmənim deyi heç bilməm, netmişəm dövran ilə. Yetsə gər aşiqlərin əflakə əfqanı nə sud. Yetmək olmaz məhvəşlər vəslinə əfqan ilə. Baş verib saxlardım eldən dağı hicranı nə yer. Yetmək olsaydı müdarə, didey giryan ilə. Zövqdən dibaçə bağlandı kitab-ı ömrümə, qoymadı dövran keçə, ovqatım olun van ilə. Füzulinin bədii irsi İslam şərqinin üç aparıcı dilində, Fars, Türk və Ərəb dillərindədir. Mən gözəl bir süfrə açdım sözdən əhli aləmə. Onda bir zövq artıran hər dürlü nemət düzmüşəm. Süfrəmə hər bir qonaq gəlsə, xəcalət çəkmərəm. Fərqi yox, ya türk gəlsin, ya ərəb, yaxud əcəm. Kim gəlir gəlsin, aparsın hər nə istər xatiri. Qurtaran nemət deyil, süfrəmdən olmaz heç nə kəm. Ana dilində bədii nəsrin əsasının qoyulması onun adı ilə bağlıdır. İlk alliqorik poemanı Füzuli yazmışdır. Məhəmməd Füzuli 1556-cı ildə taun xəstəliyindən Kərbəla şəhərində vəfat etmiş və öz vəsiyyətinə görə İmam Hüseyn məqbərəsinin astanasında dəfn olunmuşdur. Şairin vəfat tarixi çağdaşı olan Əhd-i Bağdadinin Gülşən-i Şüara, yəni Şairlər Gülşəni təzkirəsində əbcəd hesabı ilə köçdü Füzuli sözləri ilə ifadə edilmişdir. Həmin sözlərin əbcəd hesabı məhz dəhi şairin vəfat tarixini göstərir. Bugünkü dərsimizdə Məhəmməd Füzulinin həyat və yaradıcılığına qısa da olsa nəzər saldıq. Bugünlük bu qədər.